Salam mənim əziz şagirdlərim. Bu gün sizlə baxacağıq oturacağı düzbucaqlı olan düz prizmanın səthinin sahəsinə. Adı biraz uzun olsa da uşaqlara əslində sadə dərsdir. Yəni keçən dərs öyrəndiklərimizdən əlaqəlidir. Deməli dərsə başlamazdan əvvəl uşaqlar kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. İndi isə başlayaq dərsin qısa izahına, sonra isə keçək tapşırıqların həllinə. Deməli, burada da uşaqlar əvvəlcə oturacağı düzbucaqlı üçbucaq olan düz prizmanın nə olduğunu sizə deyim. Deməli, düz prizma nədir? Kənarları düzbucaqlardan ibarətdir. Oturacaq nədir uşaqlar? Elə təsəvvür edin ki, tutaq ki, bizim bir dəqiqə bunu qələm moduna keçirim. Təsəvvür edin ki, bizim bir dənə qutumuz var. Baxın, bu qutudur. Bunu keçən dərsimizdə keçdik, kuboid. Bunun hər oturacaqları nədir uşaqlar? Görürsünüz, hamısı düzbucaqlardan ibarətdir. İndi mən bunun formasını dəyişmək istəyirəm, bəyənmirəm. Bunun formasını dəyişirəm, üçbucaq eləyirəm. Bu şəkildə. Bu şəkildə uşaqlar suvenirlər də olur, dəftər ləvazimatları satılan mağazalarda bəlkə görəsiniz. İçində balıq qulaqlar, ya zərlər olur, bir də silkəlirsən, suyun rəngi dəyişir, elə bir şeylər görməmiş olmarsınız. Əslində, əksərən qızlara daha çox maraqlı gələr elə şeylər, bəlkə qızlar görmüş olur. Deməli, uşaqlar, bu formada olan fiqura nə deyirik? Oturacağı, düzbucaqlı, üçbucaq olan düz prizma. Baxın, buradakı üçbucaqlar, baxın, bu üçbucaqlar düzbucaqlılardır. 2 dənə düzbucaqlı üçbucağımız var. Bir altdadır, biri üstdədir. Kənarda qalan hissələr isə uşaqlar. Bunu da rəngini dəyişim. Bir bu üzümüz var. Baxın, bu lap qabaqdakı üz. Bir bu üzümüz var. Bu düzbucaqlıdır. Sonra var uşaqlar, bu üzümüz. Baxın, arxada qalan üz. Bir var bu üz. Bunu bənövşə ilə göstərim. Bir var bu üzümüz. Bu da arxada qalır. Bir də qabaqdakı üzümüz. Bizim gördüyümüz üzümüz. Baxın, bir də bu. 3 dənə də üzümüz var. Bu 3 dənə üzümüz düzbucaqlardan ibarətdir. Oturacaqlarımız, alt üst hissəmiz isə nədən ibarət oldu? Düzbucaqlardan ibarət oldu. İndi gəlin baxaq bunun tam səthinin sahəsini. Uşaqlar, tam səthinin sahəsini burada bizə verib. Deməli, nə edirik burada? Burada da qələm modunu açım. Nə edirik burada? Ayrı-ayrı, dənə-dənə düzbucaqlının sahəsini tapırıq. O 3 dənə düzbucaqların sahəsini tapırıq. 2 dənə düzbucaqlı üçbucağın sahəsini tapırıq. Sonra hamısını toplayanda nə alırıq? Düz prizmanın tam səthinin sahəsini. Gəlin baxaq tapşırıq 1-ə. Tapşırıq 1 A bəndi. Burada uşaqlar baxın. Üçbucağın düzbucaq qarşısı, bu düzbucaq təpəsi burada. Burayla qarşı-qarşı olan uzunluğu ölçüsü nədir? 10. Yəni buranın uzun ölçüsü 10-dur. Bu hazır. Düzbucaqların kənarlarını verib 6, 8. Bu 6 olsun, bu 8 olsun. Hündürlüyü isə verib tilini, uşaqlar verib 7. Yəni bunun hamısı 7-dir. Deməli, belə. Biz tapmalıyıq indi burada düzbucaqların deməli sahələrini. Gəlin baxaq. İndi uşaqlar burada bir şey deyim sizə. Bu düzbucaqlının uzunluğunu biz bilmirik axı. İndi bunu necə taparıq? Baxaq ona. Bunu açanda, baxın, fikir verin. Bu düzbucaqlığını tam vərəq kimi açıb qoyanda onun perimetri alınır, görürsünüz. Deməli, bunun ölçüsü nə qədər imiş? Burada 6 imiş, burada 8 imiş. İndi gəlin tapaq uşaqlar. Burada hündürlükdə zaten 7-dir. Əvvəlcə mən düzbucaqlıdan başlamaq istəyirəm. Düzbucaqlı, üçbucaq yazım elə. Bunun sayəsini gəlin tapaq. Nədir? 6 vuraq 8 bölək 2 bərabərdir 24-ə. İndi uşaqlar, bu bir dənəsinin sayəsini tapdım 24. Axı bizdə 2 dənə üçbucaq var. Bir burada, bir burada. Gəlin indi bunu 2-yə vuraq 2 dənə olduğu üçün. 24-ü vurdum 2 oldu 48. Sonra bunun sayı üçbucaqlarla işimiz bitdi. Keçirik indi düzbucaqlıya. Gəlin bu düzbucaqla tapaq. 7, 8 nə eləyəcək uşaqlar sahəsi? S birinci düzbucaqlı bərabərdir. 7 dəfə 8 56. Sonra uşaqlar keçirəm ikincisinə.
S 2 bərabərdir. Bu nədir uşaqlar? Buranın uzunluğu 7-dir, bura 10-dur. Onu vurdum 7-yə, nədir? 70. Sonra gəldim bura, 6 vurulsun 7. S 3 də bərabərdir, 6 vur 7. Eləyəcək 42. Hamısının sahəsini tapdıqmı? Tapdıq. İndi gəlin toplayaq bunları. 48 üstə gələk 56 üstə gələk 70 üstə gələk 42. Nəyə bərabər olacaq uşaqlar? 90, 70, 160, 160-ın üstünə 56 gələndə 216. Deməli, sahəmiz oldu 216 kvadrat santimetr. İndi uşaqlar bunu silirəm, keçirəm bu bəndinə. Bu bəndə də bunun eynisidir. Gəlin baxaq. Tapşırıq birin b'si. Deməli uşaqlar, burada gəlin ölçüləri yazaq. Düzbucaqlı nə qədər verib? Baxın, 1/5 2. Bura 1/5'dir. Bura 2. Bura 1/5'dir. Bura 2. Sonra 2/5. Hayır, 2 bura değil. Katetlərimizdə 2. Çaşdım. 2 burada uşaqlar. Katetlərimizdə. Aha. Hipotenuzumuz uşaqlar 2/5'dir. 2/5. Sonra bunun deməli arası qaldı. 3 santimetr. Bunun hansı hissəsidir? Baxaq. Bu böyük düzbucaqlanan uşaqlar hipotenuza birləşən. Bu 3 də burada bu hissədir. Buranı da yazdıq. Deməli bu kənarda qalanlar uşaqlar. Burada olacaq. Deməli 1/5. 1/5. Bu da belə. Bizə bir qaldı. Lazım olacaq bu tərəflər. Baxın buralar. Yəni bunu da fikirləşək. Görək bu bunun harasıdır. Hündürlüyü. Bu da burasına oxşuyur uşaqlar. Baxın. Bu hissə. Bu hissəyə. Görək bunu hansı formada açıb. Deməli. Buradan açıb sonra belə. Aha, burada 3 uşaqlar. Elə təsəvvür edin ki, bu 2 dənəni yuxarı qaldırdıq, qatdaladıq. Sonra bu hissəni də ağzı sol tərəfə doğru qatdaladıq. Burada oldu 3. İndi gəlin ayrı-ayrı hesablayaq. Yenə başlayıram mən 3 bucaqlardan uşaqlar. S bərabərdir. 2-də 1 vurulsun. 1/5 vurulsun 2. Bu eləyəcək 1/5. 3 bucaqdan 2 dənə olduğu üçün 1/5'i vururam 2'yə. Oldu 3. Keçdim düzbucaqlara uşaqlar. Birinci düzbucağımızın sahəsi olacaq 3 vurulsun 2, 6. İkincinin sahəsi olacaq uşaqlar. Burada 3'dür, burada 3'dür. 3 vurulsun 3. Bura 3 değil, bura 2/5'dir. Bura 2/5'dir. Bunu silin, buranı düzəldim. Bura 2/5'dir. 2/5 vurulsun 3. Bu da eləyəcək 7/5. Sonra sonuncusu S3 bərabərdir. 3 vurulsun 1/5. Bu da eləyəcək 4/5. Aha, bunun uzunluğu bu cəmləri 12. Deməli S tam bərabərdir. 3 üstə gələk 6 üstə gələk 7/5 üstə gələk 4/5. Bu da eləyəcək nə uşaqlar? 12, 18, 21. Sahəmiz oldu 21 kvadrat santimetr. Aha, keçək indi tapşırıq 2-yə. Aha, indi baxırıq uşaqlar 2-yə. İndi burada əvvəlki qaydada biraz çətindir. Çətin deyəndə, yəni çətin deyil, sadəcə olaraq hesablamalar uzun-uzadı insanı yorur. Gəlin indi baxaq. Yenə burada tapıram birinci üçbucaqların sahəsini. S tam bərabərdir. Hansı A bəndindəyik? S tam bərabərdir. 2 dənə üçbucağımız var uşaqlar. Nə edir sahəsi? Yazıram S üçbucaq bərabərdir. 3 vurulsun 4 bölünsün 2.
Bu üçbucaqdan 2 dənə olduğu üçün birbaşa 2-yə vururam. Elə də 12. Yazdım 12 üstə gələk. Sonra keçirəm kənarları uşaqlar. Deməli, əvvəlcə baxın bu böyük düzbucaqlıya. Nədir? Bura 5-dir, burada 4-dür. Sahəsi nə oldu uşaqlar? 20. Üstə gələk 20. Sonra üstə gələk. Sonra baxıram uşaqlar, baxın bu hissəyə. Bu. Aha. Tilimiz 4'dür. Bu hissəmiz 3'dür. Neylədir sahəsi? 12. Üstə gələk. İndi keçirəm uşaqlar bunun sahəsini tapmağa. 4, 16. Üstə gələk 16 bərabərdir. Neyləyəcək? 24, 44, 60. Sahəsi oldu 60. Gördünüz belə nasıl tapılır uşaqlar. Keçək indi B-sına. Yenə mən üçbucaqdan başlamaq istəyirəm uşaqlar. 9, 12. Baxın bura 12'ni buraya yazıb. Burada. 9 vuraq 12 bölək 2. Bir dəfə də 2'yə vururam. Çünki üçbucaqdan 2 dənədir. Bu da nə eləyəcək? 108. Bu belə. Bu getdi. Buna bir uç. Sonra uşaqlar. İndi bura 20'dirsə, avtomatik burada 20'dir. Bunu yazmama ehtiyac yox idi. Neysə. İndi mən tapmaq istəyirəm bunun sahəsini. Neynirəm? S bərabərdir 12'ni vururam 20'yə. Neynir? 240. Buna da bir qoy. Sonra uşaqlar keçirəm bu düzbucaqlığın sahəsini. Bir tərəfi 15, bir tərəfi 20. Eləyəcək 300. S bərabərdir 15 vurulsun 20. Bu da elədi 300. Bu da getdi. Sonra gəlirəm, çıxıram bu hissəyə. Bir tərəfi 9'dur, bir tərəfi 20'dir. Bu da eləyəcək S bərabərdir 9 vurulsun 20. Bu da eləyəcək 180. Deməli 180 cəmi nə oldu bunun? 240, 300, 180, 540. Yəni yazaq da S tam bərabərdir 108, üstə gələk 240, üstə gələk 300, üstə gələk 180. 180 bərabərdir. İndi hesablayaq uşaqlar. Bu eləyəcək 348. Üstün 300 gələndə 648. Düz yazdım. Əskik yazdım. Neysə 1-2 yoxdur. Düzdür. Üstünə də gəlsək 180'i. Bu da nə eləyəcək uşaqlar? 8, 12, 1 yadda 828. Bu da belə. Keçək C bəndinə. Aha, keçək indi C-sına uşaqlar. Gələ bunu silin, burada yazaq. Deməli, C-sında nə deyir bizə? Verib ölçüləri. Üçbucaqdan yenə başlayıram. 12 vurulsun 5 bölünsün 2 vurulsun 2. Bu nə elədi uşaqlar? 60. Sonra keçirəm düzbucaqlara. Deməli, mən başlayıram uşaqlar düzbucaqlıdan. Bunun sahəsini eləyir 30. Sonra keçirəm buna. Baxın, bura 6'dır, bura 12. S nə elədi? 72. Birbaşa yazdım. 6 vur 12'ni bir də yazmadım. İndi isə uşaqlar keçirəm. Baxın, bura. 13, 6. 13'ü 6'ya vuranda nə eləyir uşaqlar? 60, 78. Aha, indi gələn sahələrini tapaq. S tam bərabərdir. Altdan yazım. S tam bərabərdir. 60, üstə gələk 30, üstə gələk 72, üstə gələk 78. Bu da eləyəcək nə? 150, 180, 240. Bu da belə. Keçək indi uşaqlar tapşırıq 3-ə məsələlərə. Aha, 3'də deyir uşaqlar, oturacağı düzbucaqlı üçbucaq olan düz prizmanın yaşıl yan üzünün sahəsi 48'dir. Sarı yan üzünün sahəsi 20. Deməli, yaşılın sahəsi 48. Bura 48'dir. Buranın sahəsi 20'dir. Öndəki üzün sahəsi yaşıl yan üzdən 4 kvadrat santimetr çoxdur. Öndəki deyəndə uşaqlar buranı nəzərdə tutur. Baxın buranı. Burada nədir uşaqlar? Bu yaşıldan 4 kvadrat santimetr çoxdursa, deməli 52'dir. Bu prizmanın tam səthin sahəsi nə qədər olar?
Bəs bunun üçbucaq olan hissəsini verməyib. Hə, telin uzunluğunu verib bizə ki, özümüz tapaq. Aha. İndi gəlin baxaq uşaqlar. Deməli, bu ön hissənin şəklini uşaqlar tapşırıq 3 çəkirəm bura. Baxın. Bura verib 4, eləmi? Bunun sayəsini verib 52. Sizcə bu 52-dirsə, bunun bu hissəsi nə olar? Neyniyərəm? 52-ni bölərəm, bura yazım B. B bərabərdir, yazıram buradan. 52 bölünsün 4. Bu da eləyəcək nə? 13. Deməli, B-miz oldu 13. Bu belə. Sonra, bana mısınız gəlin silək. Bunu tapdıq 13. İndi uşaqlar, baxın, bu sarıya baxırıq. Bura 4-dür. Bunun sahəsini bizə 20 veribsə, deməli, bura nəymiş ki? 4-ü neçəyə vurub ki, bunun sahəsi 20 olub 5. Və eyni zamanda bu 48-dir. Bura 4-dür. Bu bizə buranın neçə verməlidir ki, hasili 48 olsun, 12. Eyni qaydada bunu necə yazmışıqsa uşaqlar, digərlərini də bu şəkildə yazırım. Çəkirəm. Bura 4-dür, sahəsi 20-dir, bura S olsun. S bərabərdir, 20 bölünsün 4, eləyəcək 5. Bu hissəni tapdıq. Sonra yenə eyni qaydada uşaqlar, analoji olaraq bir dənə də düzbucaqlı çəkirəm. Bunun sahəsi 48-dir, bura 4-dür, burada yazıram A. A da bərabərdir, 48 bölünsün 4, bu da elədi 12, bu 12 də bu hissədir. Bunları tapdıq, 12, 5, indi artıq üçbucaqların sahəsini tapmaq bizim üçün heç nədir. Yazıram, S üçbucaq bərabərdir. 12 vurulsun 5 bölünsün 2. Üçbucaqdan 2-dən olduğu üçün yenə 2-yə vururam. Yəni 60. Все. Sahələrimiz hazırdır. Qaldı bizə toplamaq. 60 üstə gələk. 20 üstə gələk. 48 üstə gələk. 52. Bu eləyəcək elə ikisi bir yerdə 100. Bu da 180. Все. Bu da tapşırıq 3. Şimdi keçək tapşırıq 4-ə. Görək 4-də bizə nə deyir? Deyir ki, uşaqlar, şəkildə əlin arabası üçün düz prizma formasında keçidin ölçüləri verilmişdir. Aha. Bu keçidin 1 kvadrat metr sahəsini rəngləmək üçün 100 milli boya lazımdır. Bu figurun bütün üzlərini rəngləmək üçün ən az nə qədər boya lazımdır? Biz yəni gəlin tapaq bunun tam səthinin sahəsini. Başlayıram düzbucaqlıdan yenə əziz uşaqlar. S üçbucaq bərabərdir. 4 vurulsun 0,9 bölü 2 vur 2. Üçbucaqdan 2 dənədir. Biri bu tərəfdədir uşaqlar. Biri isə digər tərəfdə görmürük oranı. Bu eləyəcək uşaqlar 3,6. Bu cəbdə hazır. Sonra indi baxıram bu əlil arabasının baxın bu yuxarıya doğru qalxdığı düzbucaqlıya. S bərabərdir nəyə? 3 vurulsun 4,1. Bu nə eləyəcək uşaqlar? 3-ü 4 onda 1-ə vuranda elədi. Nə? 12,3. Bu da hazır. Sonra uşaqlar keçirəm. Baxın. Burada yenə görünməyən burada bir düzbucaqlımız var axı bizim. Bunun sayəsini tapmağa. S bərabərdir. Bura 3-dür. Burada 0,9-dur. 3 vurulsun 0,9 eləyəcək 2,7. Bu da belə. Harası qaldı uşaqlar? Ən alt hissə qaldı. Baxın bura. Burası qaldı. Bu da 3, 4'dür. S olacaq 3 vurulsun 4 bərabərdir 12. İndi gəlin S tamı tapaq uşaqlar. S tam bərabərdir 12 üstə gələk 2 onda 7 üstə gələk 12 onda 3 üstə gələk 3,6 bərabərdir. On iki, onda 3, 14. Bu elədi ikisi bir yerdə 15. Üstünə 12 gələndə 27. 27'nin üstünə 3 ondalığı gələndə 30,6. Deməli uşaqlar 30,6 kvadrat metr sahəmiz oldu. İndi bizə deyir ki 100 milli 1 kvadrat metrə 100 milli boya lazımdırsa buna nə qədər lazım olacaq? 30,6 vurulsun 100.
Eləyəcək nə qədər uşaqlar? 3060. Aha. Yəni ən az lazımdır 3 litr boya. Bu da belə. İndi isə uşaqlar səhifə 70-dəki məsələlərimizə baxaq. Deməli, birinci məsələdə deyir ki, uşaqlar tapşırıq 1. Deyir, Aynur ölçüləri 0.5, 0.2, 0.6 metr olan kuboid formasında hədiyyə qutusu hazırladı. O bu qutunun səthinə bəzəkli kağız yapışdırdı. Eni 50, uzunluğu 2 olan düz bucaqlı formalı bəzəkli kağız bu qutunu bəzəmək üçün çatarmı? Buna aid tapşırığın birini işləmişik uşaqlar. Mənə elə gəlir ki, artıq siz sərbəst bunu işləyə bilərsiniz. Deməli, gəlin tapaq bunun səthinin sahəsini. Necə tapırdıq? Yadımıza salaq. S bərabərdir 2 vurulsun AB, AC, AD. Yəni bunları 300 qruplaşdırırıq. Yazıram 0,5 vurulsun 0,2 üstə gələk. Burada metrlə verib. Yaxşı olar ki, gəlin bunların hamısını santimetrə çevirək. İşimiz asan olsun. Burada da bir dənə santimetr verib. Görürsünüz, keçən dəfə sizə demişdim ki, elə misallar olacaq ki, birini santimetr, birini metrlə verəcək ki, siz çaşasınız, qarışdırasınız. Uşaqlar hərdən bəzən çaşır, hamısını metrlə götürür, tak yazır, qoyur ora. Cavabda gəlir səhv çıxır. Deməli, 2 vurulsun 0,5 metr 50 santıdır. 50 vurulsun 0,2 20 santıdır. Üstə gələk 50 vurulsun 60. Üstə gələk 20 vurulsun 60. Bərabərdir. 2 vurulsun. 50-ni 20-yə vuranda eləyəcək uşaqlar 1000. Üstə gələk 50-ni 60-a 3000. Üstə gələk 20-ni 60-a 1800. 1200. Bərabərdir 4000, 5200. 5200-də 2-yə vuranda elədi 10400. 10400-də bərabərdir uşaqlar 104 metrə. Bunu tapdıq 104 metr. Kvadrat metr. Bu oldu səthimizin sahəsi. Yox, bu şəkildə qalsın, çünki o birləri də çevirəcək, nəysə. 10400 kvadrat metr. Bu səthimizin sahəsi santimetrlə, kvadrat santimetrə çevirmişik, qarışdırdım. Sonra uşaqlar keçdik. O bu qutunun səthinə bəzəkli kağız yapışdıranda nə qədər alıb? Eni 50 cm, uzunluğu isə 2 metr, yəni 200 cm olan. İndi gəlin onun sahəsini tapaq kağızın. Nə edirik? 50-ni vururuq 200-ə. Nə edəcək? 10.000. İndi uşaqlar, bizə lazımdır 10400, amma bizim nə qədər varımızda 10.000. Sizə çatar yoxsa çatmaz? Məncə çatmaz, çünki 400 kvadrat santimetr əskikdir. Bu da belə. Keçdik indi tapşırıq 2-yə. Tapşırıq 2-də uşaqlar. Deyir, rəngsaz hündürlüyü 2,8 metr olan kuboid formalı otağın divarlarını rəngləməlidir. Bu otağın eni 4-dür. Uzunluğu 25% bundan çoxdur. Otağın pəncərəsinin sahəsi bu qədər, qapının sahəsi bu qədər olarsa, divarları rənglənəcək hissələrin sahəsini tapın. Hündürlük var, eni verib 4, uzunluğu isə bundan 4-dən 25% çoxdur. Yəni, birinci bunu tapaq uşaqlar. Otağın ancaq divarlarını yəqin ki, rəngləyirlər də, uşaqlar? Qapının, divarları. Ümumi divarların sahəsini tapırıq. Buradan qapı ilə pəncərəni çıxırıq. 4-dən 25% çox. Gəlin onu tapaq. Deməli, yadımıza salaq uşaqlar. 4-ü vurduq 25-ə. Böldük 100-ə. Nə eləyir? 1. 25% çoxdursa, deməli 4-ün üstünə 1 gələcək, olacaq 5. Yəni, uzunluğumuz neymiş? Otağın uzunluğu 5 imiş. Bura deməli 5-dir, bura 4-dür. Hündürlüyümüz də 2,8. İndi uşaqlar, bizə burada lazım olan ancaq divarların ölçüsüdür. Polun ölçüsü deyil.
Mhm. Bunu sildik. Bu hazır. İndi. Gəlin tapaq bu divarların ölçüsünü. Bura 4'dür. Bura 5'dir. Neynirəm sahəni tapanda S bərabərdir. Bura yan üzlər deyirik uşaqlar. Ona görə S-sən yazıram. 4 vurulsun 2,8. Üstə gələk 5 vurulsun 2,8. Bərabərdir. Bu divarlardan da uşaqlar hərəsindən 2 dənə olduğu üçün bunda bir dənə vururam 2-yə. Axı divarlar cüt olur qarşı-qarşıya. Ona görə bunda bir dənə 2-yə vurdum. Bərabərdir. İndi. Gəlin buradan 2,8'i 5,6. İndi soruşacaqsınız niyə belə yazdım? Deyirəm, izah eləyəcəm. 4 plus 5. Uşaqlar 2,8 ortaq olduğu üçün mötərizə xaricinə çıxartdım. Onu da 2'yə vuranda elədi 5,6. Mötərizədə qaldı 4 plus 5. Bu da bərabər olacaq. 5,6 vurulsun 9. İndi gəlin vuraq 54 5 yadda 45 5 yadda 50. 50,4. Düz hesapladım. 9 dəfə 6 54 5 yadda 9 5 45 5 yadda 50. 50,4. Tapdıq divarlarımızın sahəsini. İndi gəlin bu divarların sahəsindən qapından nə çıxırıq? Pəncərəni. Çıxılsın 2, çıxılsın 2,25 bərabərdir. 50,4'dən 2'ni çıxanda eləyəcək 48,4 çıxılsın 2,25. Bu da eləyəcək uşaqlar. Deməli 46,15. Bu da belə. İndi deyir ki, 1 kvadrat metr sahəni rəngləmək üçün 200 milli boya lazımdır. Otağın divarlarını rəngləmək üçün 9 litr boya çatarmı? Gəlin baxaq. 1 litrə lazımdır nə qədər uşaqlar? 1 kvadrat metrə. Lazımdır 200 milli. Bizim otağımız nə qədərdir? 46,15. Buna nə qədər lazım olacaq? Vuraram 200'ə. Sıfırlar bu vergülü apardı. Deməli 4615'də 2'yə vuranda 0 1 yadda. Ay 1 yadda neymiş? 0 1 yadda 3 12 1 yadda 8 9230. Deməli İndi bizə deyir ki 9 litr boya çatarmı? Uşaqlar biz aldıq 9230 milli. Bizim nə qədər boyamız var? 9 litr. Yəni 9000 milli. Aha 9000 milli boyamız var. Amma bizə lazımdır 9230. Deməli çatmaz. Nə edirəm? 9230'dan çıxıram 9000'i. 230 milli əskiyimiz var. Bu da belə. Tapşırıq 2'ni də bitirdik. İndi keçək tapşırıq 3'ə. Bu nə uzun məsələymiş. Sil bitmir. Aha, uşaqlar deyir oturacağı düz bucaqlı üç bucaq olan prizma formasında çadır üçün ən azı neçə kvadrat metr parça istifadə olunar? Çadırın yerinə parça döşənmir. İndi burada nə deməkdir uşaqlar? Çadırın yerinə parça döşənmir. Yəni demək istədiyi odur ki, bu altda qalan bu hissə var ha. Deyir ki, oranı yəni nəzərə almayın. Bu çadırı qurublar ilə düz torpağın üstünə, altına parça sərməyiblər. Ancaq tapacağıq kənar hissələri. Aha. Bu düz bucaqların sahəsini gəlin başlayaq tapmağa. Tapşırıq 3. Asandan başlayaq. Neynədik? 1,2 vurulsun 1,2 bölünsün 2. Uşaqlar bu üç bucağın biri buradası, biri də bunun arxa tərəfindədir. Ona görə 2'yə vururam yenə. İxtisar getdi, elədi 1,44. Üç bucaqlarımız hazır. İndi keçirəm düz bucaqlıya. Biri buradadır, bir də onun əks tərəfində. S düz bucaqlı bərabərdir. 4 vurulsun 1,2. Bu da elədir 4,8. Bu düz bucaqlının bir oxşarı da bu arxa tərəfdədir. Yenə onu görmürük. Yəni bu 4,8'dən 2 dənədir. Vurdum 2 elədi 9,6. Aha. İndi gəlin hesablayaq. 9,6 üstə gələk 1,44. Bu da eləyəcək nə uşaqlar? 4, 10, 1 yadda 10, 10, 11,4. Aha, deməli çadırın içinə lazımdır ən azı çadırın üstünə.
11,4 kvadrat metrlik parça. İndi keçək tapşırıq 4-ə. 4-də isə uşaqlar deyir ki, prizma formalı binanın səthini şüşə ilə örtmək nəzərdə tutulur. Şüşə ilə örtüləcək ümumi sahə neçə kvadrat metrdir? Gəlin tapaq uşaqlar. Yenə bayaqkı neynisidir? Başlayıram S3 bucaqdan. S3 bucaq bərabərdir. 12 vurulsun uşaqlar. 16. Bölünsün 2, vurulsun 2. Bu da eləyəcək nə? 12 16-ya vuranda eləyir. 160, üstünə də 32, 192. Sonra keçirəm bu düzbucaqları tapmağa uşaqlar. Birinci başlayıram, baxın bu düzbucaqlıdır. S düzbucaqlı bərabərdir. 10 vurulsun 16 elədi 160. Sonra baxıram bu düzbucaqlıya. 10 vurulsun 20. Bu elədi 200. Bir qaldı uşaqlar alt hissədəki düzbucaqlı. Baxın bu. Bu da eləyəcək nə? Oy. Bu da eləyəcək. Deməli S bərabərdir. Bu alt hissəmiz 10 vurulsun 12. Bu da elədi 120. İndi bizdən nə istəyirdi? Ümumi sahəni soruşur. Yəni toplayaq. Yazıram S tam bərabərdir. 192, üstə gələk 160, üstə gələk 200, üstə gələk 120. Aha. Bərabərdir uşaqlar. Deməli, bu ikisi eləyəcək 320, 480, 480 də üstdən 192 əlavə eləyəndə uşaqlar. Deməli, 2, 7, 1, 7, 5, 672. İndi isə deyir ki, 1 kvadrat metr şüşə 28 manat olarsa, binanın səthini şüşə ilə örtmək üçün şüşəyə nə qədər pul lazımdır? Aha, gəlin baxaq uşaqlar. Neyinirik? 28-i vururuq 672-yə. Vuraq 672. Aha, deməli uşaqlar burada belə bir səhvə yol vermişəm. Deməli eləmişəm. Bizdən nə soruşur? Deyir ki, şüşə ilə örtmək nəzərdə tutulur. Mən axı götürüb bu alt hissəni də hesablamışam. Biz bu yerə bitişik olan yeri necə şüşələyə bilərik də? Yəni məntiqən orada səhvə yol vermişəm uşaqlar. Deməli alt hissə bizə lazım deyil. Özüm sizə deyirəm diqqətli olun. Özüm götürüb diqqətsiz deyirəm. Yəni bu hissə bizə lazım deyil. Buranı silirəm yaxşıca. Deməli, bizə nə lazımdır uşaqlar? Bu düzbucaqlı, 2 dənə üstbucaqlımız 192 bizə lazımdır bu. Sonra bizə lazımdır düzbucaqlarımız 160, 200 və keçək indi S tamın hesablanmasına. Bir də təkrarən yazıram. S tam, biz böyüdüm. Bərabərdir. 160, üstə gələk 200, üstə gələk 192. Bu da bərabər olacaq nəyə? 360. Bu da eləyəcək, deməli 552. İndi bizə uşaqlar 1 kvadrat metrə 28 manat gedirsə, 552 kvadrat metrə nə qədər gedəcək? Vurdum 28-ə. Vurulsun 28 eləyəcək 15456 kvadrat metr. Şüşə lazım olacaq. Pul lazım olacaq. Manat. Bu qədər pul lazım olacaq. Bu da belə. Keçək indi tapşırıq 5-i əziz uşaqlar. Görək 5-də bizə nə deyir? Tapşırıq 5-i. Deyir, usta taxtadan düzəldilmiş kub və kuboidi üst-üstə qoymaqla model düzəltdi. Şəkildəki ölçülərə əsasən bu modelin səthinin sahəsi nə qədərdir? Uşaqlar, bunlar keçən dərsimizdə yazmışdıq. Yəni, nəzərə alaq ki, deməli, bu kuboidin üstündə oturanda, qoyanda, bu burada yer zanit eləyir.
Ona görə həmin sahələri biz aldığımız ümumi tam səthin sahəsindən çıxmalıyıq. Gəlin yazaq. Əvvəlcə kuboidin səthinin düsturunu yazaq. S-dan bərabərdir 2 vurulsun AB plus AC plus CA. Və kubun tam səthin sahə düsturu S kub bərabərdir 6A-nın kvadratı. Düsturlarımız hazır. Gəlin keçək yazmağa. S deməli tam bərabərdir kuboid üçün yazıram. 2 vurulsun. İndi gəlin burada bir şey də istədiyim. Uşaqlar bu kub olduğu üçün bunun bu tərəfi də 2-dir. Ona görə bura 2 olduğu üçün burada olacaq avtomatik olaraq 2. Yazıram 2 vurulsun. 2 dəfə 6 12. Üstə gələk. 2 dəfə 6 12. Üstə gələk. 2 dəfə 2 4. Bərabərdir 24 28 56. Keçək kuba. S kub bərabərdir 6 vurulsun. A-mız nədir uşaqlar? 2. 2'nin kvadratı 4. Bu da elədir 24. Aha. Tam sətimizin sahəsi nə oldu? Obşi sahəmiz oldu 56 plus 24 olacaq 80. İndi biz buradan nəyə çıxmalıyıq uşaqlar? Bu oturacaqların sahəsini. Oturacağımızın sahəsi nə qədərdir? S oturacağımız bərabərdir 2'nin kvadratı. Bu, onu 2 mislini çıxırıq da uşaqlar yadınızda qalsın. Çünki həm kubdan yer zanit eləyib bu, həm kuboiddən yer zanit eləyib. Buna görə 2'yə vuracam, olacaq 8. Yazıram. Davam edirəm. 80'dən çıxdım. S tam bərabərdir. 80 çıxılsın 8. Bu da eləyəcək 72. Bu da oldu bizim tapşırıq 5'imiz. Səhifə 70'dəki tapşırıqları da bitirdik əziz şagirdlər. İnşallah növbəti dərslərdə görüşənə qədər kanalıma abunə olmağı, videoları bəyənməyi unutmayın. Şərh bölməsində hər hansı bir sualınız yaranarsa qeyd edərsiniz. Sağ olun, salamat qalın. Növbəti dərslərdə görüşənə qədər.